Bütün dinleyenlere olsun salam. Fani hayat insanı değişir tamam. Ben dediğim öz acı kısmetimle, aznacaklı qəmli rəvayetimle, bu fani dünyanın qınağı oldum. Kasıb bir ailenin uşağı oldum. Hayat maraqlıydı, gelirdi xuşa. Mənsə çətinliklə dolurdum yaşa. Ümid eləyirdim düzələr vəziyyət. Gün gələr biter bu əzab əziyyət. Amansız fələksə verməyib aman. Aldı mənim atamı əlimdən cavan. Duymadım atamın nəvazişnimə. Anlayanda bu dünyanın işnimə. Dərk eləyirdim atamın yoxluğun. Görürdüm problemimin çoxluğun. Elə günü gündən çoxalırdı dərdim. Mən bu dərdə zaba çox sinəgərdim. Dərdlərim böyük idi dağlar kimi. Üzüm gülməyirdi uşaqlar kimi. Yazıq anam məni bu əziyyətilə, buya başa çatdırdı öz ismətilə. Sonsuz ümidlərim puçuldu getdi. Uşaqlıq həyatım heç oldu getdi. Mən büyüdükcə dərdlərim çoxaldı. Kiçik problemlər arkada qaldı. Bütün çətinlikləri aldım gözə. Həyatla aparırdım mübarizə. Bu qəm qüssə dərd mənə azmış kimi. Mən ola bilmədim ürəyimin hakimi. Ay yüzlü bir xanım görüb vuruldum. Genç yaşımda sevgiye dustaq oldum. Eşqə düşdüm ixtiyarsız özümdən. Bir an xəyalı getmirdi gözümdən. Çox düşünüb daşındım ki neyniyim. Qərara gəldim etiraf eyliyim. Özümə səbr eləyib döz dedim. Təri səbirsizlik ilə gözlədim. Elə bu fikri xəyalla ayılıb səhər. Yarıma sevməyimi eyləyim xəbər. Görüşünə getdim yarımın nəhayət. Heç nə bilmiyirdi sevdiyim afət. Mən bu gün etiraf eyləyəcəydim. Onu necə sevdiyimi söyləyəcəydim. Yol gedərkən elə bu fikirlərlə mən qarşıma çıxdı yarım təsadüfən. Öncə özümü itirdim, çox utandım. Sonra salam verib susub dayandım. Salamın cavabını verdi sevgilim. O da vurulubmuş mənə hardan bilim. Nəhayət sözə başladım, danışdım. Sevdiyiniz var mı sizin soruşdum. Nə istədiyimi tutmuşdu sözümlə. Gözünü bir an çəkmiyirdi gözümdən. Bəli sevdiyim biri vardır dedi. Bu sözü eşitdim ürəyim göynədi. Soruşdum ki kimdi sevdiyin oğlan. Söylədi sən o həmənki insan. O an nə edəcəyimi tamam unuttum. Ona yaxınlaşıb incə əlini tutdum. Sevib sevilməyimiz o an yarandı. Bir saf ürəkdə iki can yarandı. Bir neçə müddət davam etdik belə. Ciddiləşdi sevgimiz ildən ilə. Ailə qurmaq gərəkdi mən və yar. Düşündük evlənməyə verdik qərar. Gəldim o gün evdə açıb danışdım. Anam sustu mənsə yanıb alışdım. Dedim anacan incimə evladımla. Uşaqlığım nə tez çıxdı yadımdan. İstədiyimi deyə bilməzdim sənə. Amma bu sevdiyimi al günəm mənə. Anam çox düşündü daşındı yazıq. Qərar verdi elçi getməyə artıq. Arzumun için olan məqamı yetişdi. Ürəyim istəyən qıza elçi düşdü. Anam gedib deyib qızın anasına. Anası xəbər verib qızın atasına. Atası dinləyibdi gülümsəyibdi. Onlar ara biz hara söyləyibdi. Mənim həyat yolum güldü çiçəkdi. Bu cür yoxsulayla nəyimə gərəkdi. Mənimsə varım dövlətim hər şeyim. Qızıma sahib ola bilər öz istəyim. Bu sözə yatımda qalma qal yaratdı. Şirin sevginin sonu gəldi çatdı. Düzdü sevib sevildim 5-6 il. Ola bilmədim istədiyimə nail. Eşqi məhəbbət məni dərdə saldı. Gözəl arzular ürəyimdə qaldı. Məni dinləyib eşidən cavanlar. Sevgi məhəbbətin oduna yanarlar. Sevgini həmişə quruyub saxlayın. Vəfalı insanlara bel bağlayın. Əziz cavanlar ey əziz millətim. Mənim də budur talihim qismət.
qismətim. Məni yoxsulluq qoyub ağlar ağlar, görsə bu göz yaşları dağlar ağlar. Uymaq olmaz həyatı varla baş başa, təmiz məhəbbətlə firavan yaşa. Uymaq olmaz həyatı varla baş başa, təmiz məhəbbətlə firavan